Gözəl bayram münasibətilə, Məbəəs bayramı münasibətilə başda zamanımızın imamı Həzrət Məhdi Əccəlallahu Teala Fərəcəv Şərif olmaqla bütün dünya müsəlmanlarını təbrik edirəm. Çox gözəl, çox möhtəşəm bir bayramdır. Allaha şükürlər olsun ki, Allah Teala bu günü bizə nəsib elədi, Allah tövfiq verdi. Bu günün fəzilətindən inşallah indi nə dərəcədə, nə qədər ala bildiksə, Allah nəsib elədi bu günü yaşadıq və bu günün inşallah ki ibadətini, itaətini bizə nəsib elədi. Hər birimizə şükürlər olsun Allaha. Şeyx Əbbas Qumi, Allah ona rəhmət eləsin, Muntəhal Amal kitabında yazır ki, İslam peyğəmbəri Həzrət Adəm əleyhissalam cənnətdən yer üzünə hubut etdikdən sonra, yəni yer üzünə endirildikdən sonra o hadisədən 6163 il sonra Ərəb tarixi ilə desək, o zaman fil idi, fil ili deyirdilər, fil ilinin birində və hicri miladi ilə desək 570-ci ildə dünyaya gəlib. Aprel ayının 25-də dünyaya gəlib. Peyğəmbər bilirsiniz 6 yaşında olanda, körpə yaşlarında, hələ heç anadan olmamış, ana bətnində olanda atası dünyasını dəyişir. Ana bətnindən sonra, dünyaya gələndən sonra 6 yaşında anasını itirir, 8 yaşına çatanda isə babası, ki onun sərpərəsti idi, babası Əbdülmütəllibi itirir. Tarixçilər yazırlar ki, xilqətin 6203-cü ilində, yəni yenə də deyirəm, Həzrət Adəm əleyhissalam yer kürəsinə hubut etdikdən 6203 il sonra Rəcəb ayının 27-sində, yəni bugünkü gündə, milad tarixi ilə desək, 28 iyun 570-ci ildə, 610-cu ildə Peyğəmbər Əkrəmə peyğəmbərlik əta olunub. Peyğəmbərlik verilib. Bəzi tarixçilər deyirlər 28 iyun, bəzi tarixçilər deyirlər martın 20-si. Hələ burada indi gün ola bilsin, ay gün fərqli olar, amma 610-cu miladi ilində xilqətdən isə 6203 il sonra peyğəmbərə peyğəmbərlik verilir. Peyğəmbər o zaman 40 yaşı var idi. Həzrət Peyğəmbərin. İmam Həsən Əskəri əleyhissalam buyurur ki, Peyğəmbər 40 yaşına çatanda Allah Teala tərəfindən onun gözünə qeyri-adi bir nur əta olunur. Peyğəmbərin 40 yaşı olanda. Allah Teala həmən günü ki Peyğəmbərin gözünə qeyri bir adi nur əta elədi, həmən gün əmr elir göylərin qapısı açılsın və mələklər yerə insin. Həzrət Cəbrail əleyhissalam özü ilə bərabər 70 min mələklə yerə enir və Həzrət Mikail əleyhissalam da eyni zamanda özü ilə bərabər əlavə 70 min mələklə yerə enir. Bu, İmam Həsən Əskəri əleyhissalamın buyurduğu kəlamdır. Cəbrail əleyhissalam ki, Peyğəmbərin qolundan yapışır və ona, ya Muhammed oxu deyir. Peyğəmbər Əkrəm nə oxuyacağını soruşanda, Cəbrail əleyhissalam buyurur, İqra bismi rabbikəlləzi xalaq, xalaqəl insan min ələq. Peyğəmbər Hira dağından bu hadisədən sonra yerə enib, evinə tərəf yola düşəndə hiss eləyir ki, qarşısına çıxan bütün məxluqat, bitkilər, ağaclar, otlar, ələflər hər biri Peyğəmbərə səcdə eləyir, Peyğəmbər bunu artıq hiss eləyirdi və hər biri aydın bir dildə Peyğəmbərə buyururdular, deyirdilər, Əssalamu aləyk, ya Nəbiyyallah, Əssalamu aləyk, ya Rəsuləllah, salava zikr eləyək. Allahümmə, səlli ələ Muhammed, qəli Muhammed. Bildiyiniz kimi, risalət, yəni Peyğəmbərin peyğəmbərliyə seçilməsi, ümumi peyğəmbərlərin peyğəmbərliyə seçilməsi haqqında, xüsusilə də bizim əziz Peyğəmbərimiz, onun risaləti məsələsi bəşər tarixinin ən böyük hadisələrindəndir. Çox böyük hadisələrindəndir. Niyə? Çünki Allah Taala öz səfirini təyin eləyir.
öz səfirini, bir ölkə başçısı başqa bir ölkəyə səfir göndərəndə kimi gəldi göndərmir ki? Niyə? Çünki o ölkənin təmsil edəcək başqa bir ölkədə. O elə bir insan olmalıdır ki, getdiyi ölkədə öz ölkəsini layiqincə tanıtdıra bilsin. Ölkəsini necə bir ölkə olduğunu o səfirdən bilirlər. Allah da təbii ki, öz səfirini elə seçməliydi ki, o Allahı layiqincə yeryüzündə insanlara təqdim eləməliydi. Və bu da ən gözəl, bəşəriyyətin ən yüksək, bəşəriyyətin əşrəfi olan Həzrət Muhammed Mustafa idi. Beysət haqqında yenə də deyirəm, xüsusilə də İslam Peyğəmbərin Beysəti haqqında danışmaq, Əziz İslam Peyğəmbərimizin məbəsi haqqında müxtəlif cəhətlərdən söhbət eləmək olar. Sırf bu Beysəti müxtəlif cəhətlərdən yanaşmaq olar, onları araşdırmaq olar. Məsələn, tarixi cəhətdən araşdırmaq olar. Beysəti tarixi cəhətdən araşdırmaq olar. Hansı tarixdə olub, dəqiq hansı tarixdir, bu tarix düzdür, səhvdir. O tarixdə nə baş verdi, o tarixə kimi nələr olmuşdu, peyğəmbərlər hansı tarixlərdə məbus olublar, seçiliblər və s. Və yaxud da coğrafiya nöqtəyi nəzərindən bunu araşdırmaq olar, söhbət eləmək olar. Beysəti insanların o zamanın insanların hansı mədəniyyətdə olması haqqında Beysədi bu cürədə araşdırmaq olar. Kin hansı bir məqamda Allah Peyğəmbəri məbus elədi. Qur'an-ı cəhətdən yanaşmaq olar, görək Qur'an nə deyir, hədislər nə deyir. Əqidə baxımından, etiqadi cəhətdən yanaşmaq olar Beysədə. Kəlam cəhətdən, belə bir elm var, kəlam, ələl xüsusda xüsusilə də kəlam-ı cədid deyilən bir elm var, yeni bir kəlam. Orada da onu araşdırmaq olar, görək kəlam elmində Beysəti nə deyirlər? İrfan cəhətindən, fəlsəfə cəhətdən, Beysətin fəlsəfəsi nədir? İctimaiyyət cəhətdən və s. və ilaxir nə qədər cəhətdən desən, bu Beysət haqqında söhbət eləmək olar. Amma indi gərək biz bunların hamısı haqqında danışaq, buna nə vaxt yoxdur, nə buna mənim savadım çatmır. Bunların hər biri haqqında uzun uzadı danışmaq olar. Bunlar özləri bir dərsdir. İnşallah sizin öz ixtiyarınıza bunlar haqqında. Mən bugün nə demək istəyirəm? Çox qısa vaxtınızı çoxalmaq istəmirəm. İnşallah qardaşlarımıza verək məclisi, bizim əziz qardaşlarımız, burada məddahlarımız, bayaqların fikir verirəm. Bu qardaşlar, Pərviz qardaşla Tamirlan qardaş ki, çıxdılar, mədh elədilər, surud oxudular. İnanın ki, onlar hazırlaşmamışdılar. Elə gələn kimi burada oxudular onu. Yəni, hazırlıqlar da yox idi. Çox gözəl də alındı. Mən sizi təbrik edirəm. Məddahlıq Peyğəmbərin əhl-i beyti mədh eləmək hər kəsə nəsib olmaz. Onlar elə bir izzətli insanlardır ki, Peyğəmbər kimi bir şərəfli insanı mədh eləyirlər. Deməli, özləri izzətlidirlər. Allah onların izzətini biraz da artırsın inşallah. Mən Peyğəmbər haqqında Peyğəmbərin ədəbi haqqında bir iki kəlmə deyəcəm. Əstağfurullah, yəni Elnur kimdir ki, Peyğəmbərin ədəbindən danışsın? Təbii ki, öz sözümü yox. Həzrət Əli əleyhissalamın, Məvləl Muvahhidin, Əmirəl Müminin, Əli ibn Əbi Talib əleyhissalamın dilindən bir iki kəlmə deyəcəm ki, Peyğəmbəri necə təqdim eləyirdi ki, Peyğəmbərin ədəbindən. Bunu da deməyimizdə məqsəd budur ki, bizim ülgümüzdür, nümunədir bizə Peyğəmbər. Biz gərək Peyğəmbərin ədəbini bilək ki, Peyğəmbər kimi də rəftar eləyək inşallah. Birinci məsələ, Həzrət Əli əleyhissalamdan soruşdular ki, ya Əli, Peyğəmbər necə bir olub? Necə əxlaq sahibidir? Pas, həmişə yanında idin, Peyğəmbərin səhərdən axşama kimi yanında sən olmuşsan. Körpəlikdən Peyğəmbər səni götürüb öz evində tərbiyə edib. Peyğəmbərin, öz dilimizdə deysək, qucağında böyümsən. Onu, Peyğəmbəri səndən gözəl, tanıyan bilən ikinci şəxs yox idi. Peyğəmbər necə idi? Əleyhissalam buyurur, Peyğəmbər hədis çox uzundur, mən qısa deyəcəm. Peyğəmbər heç bir zaman məclisdə xüsusi bir yerdə əyləşib, məsələn, başda əyləşsin, bura Peyğəmbərin yeridir, belə bir şeyə razı olmayıb. Bura filan kəslərin yeridir, gün görürsən, bura dəmin, burada filan qonaqlar gələcək, onların yeridir. Burada filan kəslər əyləşəcək, ora keçməyin, orada
filan kəs oturacaq və s. və ilaxır. Peyğəmbər qəti bu şeylərin əleyhin olub. Bura yuxarı başdı, bura aşağı başdı. Aşağı başda nə bilim filan kəslər oturacaq, yuxarı başda filan kəslər oturacaq, məclisi bölsünlər, qonaqlar buradan otursun, obslər orada olsun. Yox, Peyğəmbər qəti belə bir şeylərin əleyhin olub. Qəti əleyhin olub. Peyğəmbər hansı məclisə daxil olardısa, ilk gördüyü boş yerdə keçib əyləşərdi. Harda ki, boş yer gördü, keçib orada da Peyğəmbər əyləşərdi. Hətta öz əshabına, öz səhabələrinə də həmişə bunu tövsiyə eləyərdi ki və tapşırardı ki, həmişə özünüzü kimlərdənsə üstün tutmayın. Tapşırmış ki, heç kim özünü digərindən üstün bilməsin. Məclisə girdiniz, dərhal yuxarı başa keçməyin ki, mən Peyğəmbər səhabəsiyəm. Hətta Peyğəmbərin gözəl bir kəlamı var. Peyğəmbər buyurur ki, diqqət edin buna. Peyğəmbər buyurur ki, kimin ki zehnindən keçə, ha, nəyin ki əməl eləyə. Kimin ki zehnindən keçə, mən məsələn mühüm adamam, mən məsələn filan kəsəm, mən buyam, mən oyam, mənə lazımı hörmət qoymadılar və yaxud mənə lazımı hörmət qoysunlar. Kimin zehnindən bu keçsə, ay mən gələndə niyə ayağa qalxmadılar, filan kəs qalxmadı ayağa, nə kimin ki zehnindən belə bir şeylər keçdisə, Peyğəmbər buyurur ki, o mənim ümmətimdən deyil. Zehnindən keçsə, ya hələ. Həzrət Əl-İslam buyurur ki, Peyğəmbər həmişə cəmiyyətdə təbəqələşməyin qarşısını alardı. Peyğəmbərin xoşu gəlmirdi ki, cəmiyyətdə təbəqələşmə olsun. Varlı təbəqə, kasıb təbəqə, alim təbəqə, cahil təbəqə, nə bilim, təbəqələrə bölməyi Peyğəmbərin qəti xoşu gəlməyib bu məsələlərdən. Həmişə etirazını bildirib. Və hər zaman bərabərliyə, qardaşlığa dəvət edirdi. Adətən də məclislərdə oturanda, əyləşəndə buyurardı ki, Peyğəmbər buyurardı ki, dövrə vurub əyləşin. Dövrə vurun, əyləşin ki, məclisin yuxarısı, aşağısı bilinməsin. Ay məclisdə filan kəs yuxarıda otursun, filan kəs aşağıda otursun. Bu şeylər bilinməsin. Özü həmişə tövsiyə edirdi ki, məclisləri oturanda, əyləşəndə dövrədə oturun. Amma belə bir peyğəmbəri, belə bir izzət sahibini, belə bir ədəb sahibini bugün təəssüflər olsun ki, Qərb, Avropa onu bizə yox, biz ki bilirik Peyğəmbər kimdir. Dünyaya necə təqdim eləmək istəyir Peyğəmbəri? Karikaturalar çəkməklə, müxtəlif yazılar dərc eləməklə Peyğəmbəri bir terrorist kimi təqdim eləmək istəyir. Bugünkü o məşhur sözlə düşüb hamının ağzına radikal dindar, dindarın radikal olmaz ki. Bunu da bizə siyonist salıb bizim boynumuza, bizim zehnimizə, fikrimizə. Radikal dindarlar. Dindar nədir, radikal nədir? Bu dindarsa deməli radikal deyil. Radikalsa deməli dindar deyil. Ümumiyyətlə bu cümlə özü səhv cümlədir. Hər kim bu cümləni qurubsa bilərəkdən eləyib. Dindarları bu cürə tanıtmaq üçün. Necə ki Qərb, Avropa, Seyinistlər, nə bilim Peyğəmbərimizin, bizim əziz İslam Peyğəmbərimizin karikaturasını qəzəbli formada, nə bilim başqa bir şəkillərdə çəkirlər, təqdim edirlər terrorist kimi, radikal kimi, ay nə bilim zalim olub bu, ay nə bilim qəddar olub, belə rəhm eləməyib, nə eləməyib, bu cürə təqdim ediblər, çox təəssüflər olsun. Bu yoldan da İslam dinini gözdən salmağa çalışırlar. Peyğəmbərlə onların bir şəxsi qərəzlikləri yoxdur ki, İslamdan qorxurlar onun üçün. Çünki bu saat dünya İslam'a ayaq açıb yeriyir. Bütün dünya bu saat İslam'a doğru axışır. Hamı başa düşür ki, haqq İslamlandır. Bu yaxınlardakı o Yeni Zelandiyada özünüz hamımız şahid olduz da, girdi 49 nəfəri birdən iki məsciddə şəhid elədi, çıxdı. Sonrası nə oldu? Allahın hikməti çox böyükdür, biz bilmirik. Allahın hikməti o qədər böyükdür ki, Allah 49 nəfəri ali şəhadət dərəcəsinə yetirdi, əvəzində 300 nəfər müsəlman elədi. Nə qədər müsəlmanlar axışdı o hadisədən sonra elə həmən o ölkədə. Nə qədər insanlar İslamı dəvət elədi. Bu cümə şəhadət oldu, şəhid elədilər. Gələn cümə artıq 100-dən çox insan İslamı qəbul eləmişdi. Gələn cümə artıq Yeni Zelandiyadakı olan qadınlar başlarına hicab geyinib gəldilər, durdular məscidin qarşısında ki, İslama, müsəlmanlara dəstək aksiyası keçirdilər. Allahın hikməti böyükdür. Allah 49 nəfəri göndərdi Firdaus-i Əlaya,
cennetə, şəhid, şəhadət zirvəsinə ki, hamın getməz. Şəhid getdilər, ora şəhid oldular, əvəzində 300 nəfər və yaxud daha çox insan müsəlman oldu. Belə işlər var. Hazreti Aleyhisselam'dan başka bir hadiste yine de soruşurlar ki, ya Emir el-Muminin, Peygamber daha necə idi? Peygamberin ədəbi, rəftarı necə idi? Peygamber necə insanlarla rəftar edirdi? Aleyhisselam buyurur, Peygamber onun məclisində əyləşən hər bir kəsin haqqını, Peygamber məclisində məsələn əyləşib, ora gələnlərin hər bir kəsin haqqını öz ədəbi ilə, öz təvazukarlığı ilə, böyük ehtiramla hər bir kəsi yad edirdi. Heç kim Peyğəmbərin gözündən yayına bilməzdi. Peyğəmbər əyləşirdi, bütün hamıya diqqət edirdi. Birdən kimsə arxada nəzərdən kənarda qalar. Birdən kimsə ortada diqqətdən uzaqda qalar. Hər bir kəsə Peyğəmbər baxırdı, əlini qoyurdu sinəsinə, böyük ehtiramla salam verirdi və üzündən də heç bir zaman təbəssüm əskik olmayıb Peyğəmbərin. Baxın, Peyğəmbəri heç bir zaman qaşqabaqlı görmək olmazdı. Düzdür, bəzi istisna yerləri var ki, Peyğəmbər hansısa məsələdə narahat olmağını bildirmək üçün olurdu, amma bütün hallarda, əksər hallarda Peyğəmbər həmişə üzündə təbəssüm olardı. Baxmayaraq ki, Peyğəmbərin dərdi, yükü o qədər ağır idi, qəlbində o qədər dərd çəkirdi, bəşəriyyətin, insanların dərdini çəkirdi, amma Peyğəmbər onu üzündə biruzə vermirdi. Həmişə, hər halda təbəssüm edirdi. Hətta məclisdə olanların bir-bir hörmətlə adın çəkirdi, bu özü mühüm məsələdir ya, adın çəkirdi hörmətlə, halını soruşurdu, ailəsini soruşurdu, hər hansısa bir çətinliyinin olub-olmaması barədə sual verirdi, soruşurdu hər bir kəsdən. Məclisində kimlər var isə. Və kiminsə bir çətinliyi olanda, müşkülü olan kimi, Peyğəmbər dərhal bütün səhabələri səfərbər edirdi və o insana köməklik eləməyini tapşırırdı. Özü də başda olmaqla. Özü də başda olmaqla. Və o çətinliyi, o müsəlmanın, o müminin çətinliyini aradan qaldırırdı. Peyğəmbər insanlarla elə bir tərzdə davranırdı ki, hər bir kəslə, heç kim özünü başqasından nə aşağı bilirdi, nə üstün bilirdi. Hamıya elə gəlirdi ki, Peyğəmbər məni ondan daha çox hörmət edir. Amma Peyğəmbər hamıya eyni hörmət edirdi. Ha? Məclisdən çıxanda hamı elə bilirdi ki, Peyğəmbərin ona xüsusi bir nəzəri var. Amma Peyğəmbər hər kəsə eyni dərəcədə məhəbbətini bölüşürdü. Bəzən düzdür. Bəzən görürsən, Peyğəmbər kiməsə xüsusi bir diqqət ayırırdı və onu bilərəkdən edirdi. Niyə? Həmən adam elə bir xeyirxah iş görürdü ki, elə bir gözəl salih iş görürdü, addım atırdı ki, Peyğəmbər başqa müsəlmanları belə bir işə təşviq eləmək üçün mükafat olaraq öz məhəbbətini daha çox ona göstərirdi. Və bunu ətrafa bildirirdi ki, yəni bu mənim Allahım mənim xoşuma gəldi. Ki insanlar, müsəlmanlar bu işə təşviq olsunlar. Peyğəmbər kimlənsə əyləşəndə, Həzrət Əleyhisselam buyurur, kimlənsə əyləşəndə kimsə gəlirdi, sual edirdi, hətta ən zəruri işi olsa da belə Peyğəmbər deməzdi ki, mən tələsirəm. Ondan qabaq ayağa qalxmazdı. Ta o qədər səbir eləyərdi ki, o getsin, özü qalxsın, ondan sonra Peyğəmbər dururdu. O qalxmamış, Peyğəmbər qalxmırdı. Biri bir gün bizdən bir sual soruşanda gəh sağda baxırıq, gəh qapıya baxırıq, gəh yola baxırım. Yəni ki, imkan ver, gedim, tələsirəm. Peyğəmbər belə bir şey eləməyib. Peyğəmbər belə bir addım atmayıb. Ədəb budur. Heç vaxt kiminsə sözünü ağzında qoymazdı. Hamınız son dərəcə diqqətlə qulaq asırdı axıra kimi, ondan sonra öz sözünü, öz rəyini bildirirdi. Görüşən zaman Həzrət Əleyhisselam buyurur ki, Peyğəmbər kimlənsə görüşəndə heç vaxt birinci olaraq əlini onun əlindən çəkməyib. Gözləyərdi o insan, öz əlini çəkərdi, ondan sonra Peyğəmbər əlini salardı aşağı. Nə qədər ədəb qaydalarına riayət edir. Belə bir ədəb, belə bir şəxsiyyəti, belə bir əşrəful xaliqini gəlib terrorist kimi adlandırırlar. Peyğəmbərin huzurunda heç kim bir başqasının mənfi xüsusiyyətlərini deyə bilməzdi. Peyğəmbər elə bir qanun qoymuşdu ki, Peyğəmbərin yanında heç kim bir başqasına danışa bilməzdi. Hətta Peyğəmbər məclisində hər hansısa bir kimsə bir xətaya yol verəndə olur da, bir də görsən kimsə məsələn ucadan danışdı, ya nəsə oldu, nəsə o bir xətaya baş verdi, Peyğəmbər yol verməz ki, onu o məclisdə olan şeyi başqa məclisdə danışsınlar.
Və Peyğəmbərin yanında hamı o qədər bir-birinə hörmətlə, nəinki Peyğəmbərlə, hətta bir-birləri ilə o qədər mərhəmətlə, o qədər ədalətlə, o qədər gözəl mehriban davranırdılar ki, bir-birinə hətta baxmayaraq ki, bəziləri çölə çıxanda bir-birlərindən düşmən idilər, ha? Amma Peyğəmbər qarşısında bütün ədavət elə bir ki, yoxa çıxırdı. Bu Peyğəmbərin əzəmətini bildirir. Yazır ki, Həzrət Əl-İslam buyurur ki, kimsə bir qonaq gələndə Peyğəmbərə, bir müsafir olanda, kimsə Peyğəmbərin yanında olanda, Peyğəmbər o qədər onu gözəl şəkildə qarşılayır ki, adam var evinə gedəndə, adam utanır, sıxılır. Olur da belə bir şeylər sizin də rastınıza gəlib bəlkə də. Utanırsan evində, elə şəkildə qarşılayır ki, istəyirsən elə qapının ağzından qaydasan. Peyğəmbər o qədər isti, o qədər mehriban onları qarşılayır ki, müsafirlər, qonaqlar qonaq olduğunu hiss eləmirdilər. Elə bilirdilər ki, öz evlərindədirlər. Və uşaqlara xüsusi diqqət verirdi Peyğəmbər. Xüsusi diqqət arayırdı. Hər birinə xüsusi görüşürdü Peyğəmbər. Peyğəmbər öz xanımlarına da, öz həyat yoldaşlarına da son dərəcə diqqət yetirərdi və birini digərindən üstün bilməzdi. Ədalətə riayət eləyərdi. Mən bir ustadım var, bunu da deyim, o heyfdir. Elə bayramdır da. Ustadımız var, o deyir ki, bir dəfə bir nəfərə, bir qardaşa özü İmam Sadiq əleyhissalamdan deyir, bir hədis dedim. Hədisi dedim, dedi, sağ ol İmam Sadiq, özündən ixtiyarsız. Deyir, bu axudlar deyir, belə hədisləri özlərində saxlayırlar, özlərində sərf eləyənləri də deyirlər. Sağ ol deyir İmam Sadiq. İmam Sadiq deyir, İmam Cəfər Sadiq əleyhissalam xanımlardan düşmüşkən deyim də. İmam Cəfər Sadiq əleyhissalam buyururmuş ki, bütün dünyanı mənə versələr, razı olmaram ki, ailəmdən bir gün kənarda qalam. Bütün dünyanı mənə versələr ki, ailəmdən bir gün kənarda qal, mən buna razı olmaram. Allah inşallah bizləri ailəmizlə, evladımızla hər bir zaman sıx, möhkəm və mehriban eləsin inşallah. Başda Mevlamız, ağamız sahibə zamana, ondan sonra siz əzizlərə xüsusilə və dünya müsəlmanlarını bugünkü gün münasibəti ilə ürəkdən təbrik eləyirəm və Allahdan arzu eləyirəm ki, Allah bu günə xatir, bu əziz günə xatir, bu Rəcəb ayının 27-ci gününə xatir inşallah Allah bütün dünya müsəlmanlarının üzərindəki bu qara bulutları uzaq eləsin inşallah. Və zalimları bu günə xatir məhv nabud eləsin inşallah. Amin.